Beləliklə başladı. Dağ keşinişi. Mənə deyirsən? Nə? Bir də de. Dağ keşinişi. Stop. Sandıqça. Deyil. Ağzımı işə sal bilim. Həftə becər. Hə? Həftə becər. Həftə becər. Düzdür. Külləmə. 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 İnkişaf. İnkişaf. Saf. Axırını tutdum. Məzənnə. Məzənnə. Ağzımı işə sal. Qoromboy. Qoromboy. Tupoy. Qoromboy. Kələntər. Kələntər. Karandaş. Qorxmaz. Qorxmaz. Loğman. Hə? Çuğundur. Çuğundur. Göygöz. Kərtənkələ. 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 Stop. Təzələ. Dağ keşinişi. Təmiz dağ. Dağ keşinişi. Dağ keçisi. Hə? İnkişaf. İnkişaf. Stop. Şıqaf. Göromboy. Boy. Göromboy. Bax, tamamdır. Diqqət. Elə isə bir söz iki dəfə. Klaviatura. Ay Allah. Klaviatura. Dozan qurtu. Dozan qurtu. Dəvə quşu. Əla. İntonasiya. İntonasiya. Hindişka. Düşənbə. Düşənbə. Zürafə. Düzdür. Hamısını tapırıq. Hamısını tapırıq. Cəlil Məmməd Quluzadə. Cəlil Məmməd Quluzadə. Vay, vay, bu nə çətinliymiş. Flarmoniya. Flarmoniya. Təbrik edirəm. Sağ ol. Kələm gülü. Kələm gülü. Dəvə burnu. Simnar xan. Spanaq. Bir dədə. Simnar xan. Stop. Paralel. Paralel. Banan. Qalxanvari. Canavar. Canavar kimi oynayır səni? Klaviatura. Klaviatura. Dəvə quşu. Dozan qurdu. Kərtənkələ. İntonasiya. Kərtənkələ. Kərtənkələ nə istəyirsə? Kərtənkələ. Düşənbə. Mürəbbə. Mürəbbə? Bir dədə. Düşənbə. Düşənbə yadına. Cəlil Məmməd Quluzadə. Vaxt tamamdır.